Ömrünün 65 ilini ədəbiyyata sərf edən yazıcı, şair Fikrət Sadığın gözünün ışığı, başının tacı, yadigarı, qızı şairə Aysel Fikrətin 5-ci kitabı işıq üzü görüb. Fikrət Sadıq işığını daima yanlı saxlayan Aysel Fikrət, Azərbaycan Yazıçılar Birliyinin və Azərbaycan Jurnalistlər Birliyinin üzvüdür. İki şeir, iki nəsr kitabının müəllifidir. Bu kitab Aysel'in oxucularla 5-ci görüşüdür. Kitabda müəllifin son illərdə qələmə aldığı şeirlər toplanmışdır. Ayın 8-də işıqlı şair Fikrət Sadığın qızı Aysel Fikrətin növbəti 5-ci kitabının təqdimatı Azər Kitab Kitab Mərkəzində baş tutub. Çox səmimi şairə, şərəfli müəllimə, ləyaqətli və mərhəmətli insandır Aysel Sadıq. Şairə Aysel xanım göründüyü kimidir, olduğu qədərdir. Orxan Fikrətin bacısı da Aysel. Öz iç dünyasının dahisidir Aysel. Zərif qəlbli, incə duyğulu şairə Aysel Fikrətin İz adlı şeirlər kitabının təqdimatında dəyərli dostlarının, sənət adamlarının gözəl səmimi çıxışları xoş ovqat yaradıb. Aysel xanımın şeirlərinin əsrarəngiz ifalarla səsləndirilməsi yaddaşlara ata həsrəti ilə üşüyən bir izi tanıdıb. Təqdimatda şairənin şeirlərini həm şairlər, həm də aktyorlar səsləndiriblər. Tədbir yüksək səviyyədə keçirilib. İşığına toplaşanlar böyük əhval-ruhiyyə ilə ayrılıblar. Biz də İsrail-Azərbaycan dostluğu kollektivi olaraq Aysel Fikrəti ürəkdən təbrik edirik. Yaradıcılıq uğurları arzulayırıq. Bu şərəfli yolda heç vaxt yorulmayasan, daima yazasan. İz adlı kitabın kimi yüzlərlə kitabının izi qalsın.